Maçlığımızın dersesinde sezon işte. Ne varsa sen bu? Sen böyle ola düz sür, düz sür ya. Abi niye inir, abi nasıl iter olacağız hemen. Beyni söndü de oldu şimdi. Oldu şimdi beyni söndü. Güzel bak maşına böyle. Yanlıyor yanlıyor yüzeşti abi. Seviyeli. Herkese salam dostlar. İkinci bölümümüze hoş geldiniz. Birinci bölümümüzü izlememişsə kesin birinci bölümü izleyin. Sonra gəlin ikinci bölümü izleyin. Daha maraqlı olsun deyə. Deməli bu bölümdə 05-lə malzemiyyatı qapışdıracağım. Görək hansı gücdür, hansı gücdür deyil. Yəni 05-imiz hələ belə 05 deyil. Dənəsinə bax 05-in. 05-in dənə motoruna bax. 6 silindirli motor. İkisində də 6 silindirli, 3 silindirli motor var. Amma 05-in motoru daha profesyonel kimi gəldi mənə. İndi bu necə olacaq, olmayacaq bunu bu videoda baxacaq. Mazdan əgər motoru zəif olsa, onda motorun fikirləşirəm ki, dəyişim. Görək indi hansı birini çıxacaq, hansı birini çıxmayacaq, buna dirəşəcəyim. Geçən bu maşınımızın bir səslərimizinə baxalım. Maşının səsini dəyişmirsiniz də, yəqin ki. Maşınımızın bir dənə səsini də təzən eşitək. Ya bunun da səsini işləyir. Bunda daha yəni onun qədər profesional çıxmasa da yəni normal. Keçək indi sürüşümüzə görə başımıza nə iş gələcək. Biraz bunları birinci eləyək. Keçirəm, açıram bunu, belə qoşuram. Opa, yalı bir şey ilə var. Qalxa bilmədim. Dostlar, yenidən bir dənə yoxdur ya, bayaqları çox sürüşdü, aldıram mənim. Yine göre elektrik edelim bunu. Şöyle basalım. Gelebilirim elektrik. Gelebilirim. En azından bir ihtimal yok. Demek dostlar motorumuzu değiştirdim. 8 silindirli motor koydum buna. Gördüm ayak edin. Satabilirim de 05'e kadar. Metal gelirse yani satabilirim. Yok diye göre hansı kesecek, hansı kesmeli. İkisini yandıra. 15 kaşen götürdüm. Çok kaşen götürdüm. Sadece bir sürüşür ben bu düz şeyi tutabilmirim. Hızı gelirse üzülmem. Ama 05'in süratinden daha çok. Saxlamır. Qaşından sürüm biraz. Hoppa. Görürsən nədir? Drift belə edilir. Oy, dadan altı dağıldı sən. Bir dənə görüntüyə bak, bir dənə görüntüyə bak. Altı yerinə getirir maşın. Zırh zırh oldu. Deməli dostlar, indi bir dənə qəşəng sürüş testini sizinlə keçirəcəyik. Sürmək olmur, çox çətin var. Beləsini də yoxdur ya. Siz sabah eşşək kimi deyə. Dani yine də ala bu. Güzel bak maşında. Maşında bir tane güzel var üzerinde. Güzeşta. Yanlıya güzeşta. Dağıldı maşın. Yani adi bir şey değil ya. Vəhşiymiş almıyordu özümün. Çok vəhşi bir şey. Geçirdim bu manada. En azından sürüşmesinler. Yani değeceği xeyri yok. Arkası kaçır. Kapağın döndüren kimi kaçır arkası. Bu
Səviyyə görmürəm, səviyyə görmürəm. Biz aşağıda başım qoyuluyor. Bir dənə yox deyil. Normal sürəyə bəndə. Normal sürəyə nəsəyə bilərdim. Aslında 05'e satabilirim, hiç arasında 05'in maksimumunu 180 koymuşam. Çünkü o çok süratli yığılır. Sıfırdan 100'e 3 saniye çekir, 1 saniye çekir. Dəymə, dəymə, dəymə. Ay, daha da dəyəyim. Səbirli ol da kişi. Aha, 05'imizlə dəfə dirəşə biləcəm deyəsən. 05. Ay, çata bilmirəm mən. Neyse, yavaş yavaş sürə bilən test edeyim sizin üçün. O dəymişdi sənə. Düz sür, aa düz sür, ya. Yenə normal yol gedənləri yalanız. Baba, hansı tərəfdən sürürsən sən? Səninlə. Normal sürürsən. Bir dəfə tutdum səni. Görüntü buna deyirlər, var. Yaxşı, yaxşı, bak. Tek geçirəsək. Tek geçirəsək, böyle. Məhv olmuş. Burada tutmaq da olmur, ha? Yəni ki, sağa dönür, sola dönür. Motor çox həddən artıq güclüdür deyə mən bu şeyi kontrolu tam olaraq tuta bilmirəm. Bunu ancaq mən kontrolu eləyə bilərdim rolda falan. Da ki, böyük skorsa, məsələn, 4-cü skorsa gedirib deyilim. Mən ancaq bu kontrolu belə əldə tuta bilirəm. Yəni, turum olsa əqiqədən məhkəndir. Keçək indi bunun qəza testinə. Heç nə olmaz. Qəza, ancaq qəza videolar gələcək bundan sonra. Görüm. Dayanaqlığı necədir? 15 tutacam yəsən, xeyri yoxdur, tutacam mən. Belə də gedəcək. Belə də gedər özüm mənim, belə də gedər. Belə nəfə gedər özüm mənim. Yəx, bədbəxt olub belə. 05-imiz qan edir yenə. Yəni, burdan deyib, gülüb, qasım, Allah təşər gedir. Allah təşər gedir, təşərə var yəni. Hoppa. Qırıldı, gedinmiyorum, təşər hara kim dedirsə, Allah təşərə var yəni. Azdan təcəri getdi sən. Ay, təcər haradasan sən? Təcərimiz gəldi deyəndə burada. Maşınımız haradadır. Uy, da maşından gördüm neçə kilometr aralıqdadır. 15 dənə qoymayacam keçməyə. Qoymayacam keçməyə. Olub, nə inir? Olub, maşın dəli oldu özümə. Beyni söndür 15-i görür. Taşıyorum beyin çantı. Ben bunu bundan artık sürebilirim. Yani 200'den sonrasını başım buram. 200'den sonrasını başım buram. Girme.
Bura kimi qəşəng gəlir həm də. Bundan sonrası mən. Yəni yoxlayaq görək. 05 yavaş. 05 yavaş. Bilirsən ki bura bax təsəvvür elə oturmuşuq heç nə olmuyor. 05-ə bax dənə 05 məhv oldum ki, çəkisində oturanlar başı zatı gedir. Amma mən başıma heç bir şey olmuyor görürsən. Ona görə onu da almıyorum. Ya, tamam. Birinci skorsu da bu. Öz özünə dəyişir, hadi insan. Aha, özü skor satır, özü növür. Hoş lan bu adam. Bak, qabağına dəydi, arxası gəlir. Qabağına dəydi, arxası gəlir. Özü atır skorsun mənlə nəzəsiz. Saxla, saxla, saxla. Ay, torumuz niyə tutmur, qardaş? Buna maşın yığı vermişsiniz mənə. Axırıncı qəzan deyim. Təbii gəlir falan. Nə qəşəng klip forması gələcək bu. Üç bölümə də qaraqlarım. Biri klip, biri gələ bilmir. Deməli dostlar, kanala abunə olub, like edin. Yeni videolar için sizi yenə gözləyirik. Görüşürüz.